Bir vaxtlar insanların sevə-sevə sürdükləri, yüklərinin daşınmasında istifadə olunan mürəbbiyələr azalır. Artıq insanlar bu nəqliyyat vasitələrinin ehtiyat hissələrini tapmaqda çətinlik çəkirlər. Buna baxmayaraq, digər rayonlarla müqayisədə mürəbbiyələrə daha çox rast gəlinən Yevlax sakini Mahmud Kərimov onu heç cipə də dəyişmək fikrində deyil. Bir vaxtlar Yevlaxda daha çox rast gəlinən müravey motosikletlərini indi də görmək mümkündür. Elə Mahmud dayı da 40 ilə yaxındır ki, müraveydən istifadə edir. Özü də bugünə qədər 3 motosiklet dəyişib. Hər gün bax beləcə minini silir, təmizləyir. Ən yaxın dostum bu minikdir mənim. Səhər məni evdən apadır, evə qaytarır, yükümü götürür, gətirir, apadır. Mahmud dayı deyir ki, müravi digər nəqliyyat vasitələri ilə müqayisədə yanacağı az sərf edir. Ancaq 250 kg yük götürmə qabiliyyəti olan qarışqanı asfalt yolda 40-50-dən yuxarı sürətlə sürmək düzgün deyil. Buna baxmayaraq o, motosikletini heç Jiguliyə cipə də dəyişmək istəmir. Mən buna oturanda elə bilirəm ki, o Jiguliyə cipə oturacaq. Mahmud dayı bildirir ki, müraveylərin təkərləri uzun müddət işləyə bilir. Sadəcə 2-3 aydan bir təkərin havasına baxdırmaq gərəkdir. Niye o mağinizden işleyir. Mağinizde kanunu tok vermiyor ona temiz. Ama bu öyle bir şey Zabasko minikdir. Bu dinamo yakın statiyordu. Bu özü temiz tokum verir. Temiz normal tok veren de spesiyel. O her saat kalab olmuyor. Ancaq bu minikdən istifadə edənlər onun ehtiyat hissələrini tapmaqda çətinlik çəkirlər. Səbəb isə ehtiyat hissələrinin ölkəyə lazımi qədər gətirilməməsidir. Həm də müraveylərə tələbat əvvəlki kimi deyil. İndi təkcə Mahmud Kərimov deyil, bir çoxları da yüklərinin daşınmasında bu qarışqalardan yararlanırlar. Digər rayonlarla müqayisədə müraveylərə ən çox da Yevlaxda rast gəlinir. Rəhman Əsədov, Şahin Qurbanzadə, Yevlax.